Riyaziyətçilərimiz Londonda 38 ölkə arasında adlarını birinciliyə yazdırıblar. Böyük Britaniyada IMO riyaziyət yarışması keçirilib. Azərbaycanlı şagirdlər 1-ci yeri qazanıblar. Global Olympic Center-in təşkilatçılığı ilə ölkəmizin müxtəlif məktəblərindən ibarət istedadlı şagirdlər yarışmada iştirak ediblər. Komandamızın heyətində 43 şagird 5 kateqoriya üzrə mübarizə aparıb. Global Olympic Centrin Art direktoru Yaqub Teymurov bildirdi ki, riyaziətçilərimizin hamısı medal qazanıb. Şagidlərimiz əsası 1-ci Elizaveta tərəfindən qoyulan və İngiltərən 7 keçmiş baş nazirlərin təhsil aldığı Harrow məktəbində bir həftəlik səyahətdə oldular və burada 38 ölkə arasında 1-ci yerə layiq görüldülər. Nəzərinizə çatdırım ki, yarışmadan əlavə olaraq Britaniyanın gəzməli görməli yerlərində iştirak etdilər. Big Ben-də, Harry Potter muzeyində, orada məşhur mollar səyahət etdilər, gəzintiləri oldular və Azərbaycanı layiqincə təmsil etdilər. Qızıl medal qazananlar arasında Murad Ağazadə də var. 12 yaşı var, 6-cı sinifi bitirib. O, yarış çərçivəsində 50% lik ödəməklə Çemberej nəzlində fəaliyyət göstərən International Well Rounded School-da təhsil almaq imkanı qazanıb. Hər şey çox əla keçdi. Bakiyə çox qürurla və gözəl şəkildə qayıtdıq. Həm bizə bir sıra imkanlar yarandı ki, İngiltərədə pulsuz təhsil alma imkanları. Bunda valideynimlə məsləhətləşəcəm. Getsəm gedərəm, getməsəm getmirəm. Ölkəmizi keçən olimpiadlarda elə yazırsan, çıxırsan, amma orada demək 4-cü günə qədər həm dərs keçdik, həm əyləndik. Ondan sonra isə gəzməli yerləri gəzdik. Murad Süleymanlı isə gümüş medal qazananlardandır. Onun da 12 yaşı var. Məqsədi naliyyətlərini artırmaqdır. Ölkəmizə qızıl medallar gətirməkdir. Bizdən də 43 nəfər ölkəmizi qürurlu şəkildə təmsil eladı və məhammədal qazanaraq ölkəmizi komanda şəklində birinci yerə çıxartdılar. Məsələn, indi alim, bu ə, global round olduğu üçün bəzi sualları Bakıda keçiriləndən daha çətin olsa da, Olimpiada özü çətin olmadı, amma belə suallar var idi ki, çox asan idi, idi, az çətin. Yəni asanlar bir qaydadır. Qarşıdakı məqsədlərim bu yaxşı nailiyyətləri artırmaq, inşallah gələndə qızılla dağlanan ölkəmizə qayıtmaq. Riyaziyyat fənnini mənim həm ən sevdiyim, həm də ən yaxşı olduğum fənn deyə mən riyaziyatı çox sevirəm. Qlobal Olimpiya mərkəzinin art direktoru Yaqub Teymurov vurğuladı ki, qarşıdakı aylarda da belə olimpiadalarda iştirakımız təmin ediləcək. Sentyabr-oktyabr aylarında artıq biz yeni olimpiadaların qeydiyyat prosesinə başlayırıq və burada da bir neçə olimpiadalarımız olacaq ki, və onların da qlobal mərhələləri olacaq. Bunlarda qlobal mərhələləri Dubayda, Amerikada, İngiltərədə, Malayziyada və Vietnam və sair digər ölkələrdə də çıxışlarımız olacaq. Bütün şagirdlərimizə yeni medallar, nailiyyətlər arzubuyuruq.